Deməli Allah rəhmət eləsin, bibi. Allah rəhmət eləsin. Bu kişi mi qadın idi? Özü də təhsil naziri müavini işləyib. Ondan sonra 40 il Maarif Müzeyinin direktoru oldu. Mən 1920 23-cü ildə anadan olub, 99-da 4 avqustda yay ayıdı, rəhmətə getdi. Bu da Ramizə birinci, bu da ümumiyyətcə 190 ömrü məktəbdə işləyib. Ədəbiyyat 132 növdə əli məktəbdə? Yox, sonra, əvvəlcə 190-da idi. Sonra bunu qoydular direktor, 132-nin direktoru. SDR Alçəvinin deputatı idi. Artısı 70-ci illərdə yəni. Elə, bax, bu 76-da yoldaş öləndə deputatı idi. O da onun yoldaşıdır, İsmailov. İsmailov. Bu Cəbrayilin kəndindəndir, evləndi olmuşam bir ay. Şeyx Ələmi, yaxşı adam idi atası. Cəbrayilin Balyan kəndi var, Hadru Tunağın ermənilərindən elə qorşuydu, Allah'ında bir dağ var. Çox savadlı adam. Şıxıyev, Nazim bibimin əridir. Bu bibim. Bu həmin o qardaşların biri buydu, bu da elə belə adam olmuyor. Bu da bütün Esko Künüstəsinin direktörü. Sonralar şeylədi, gəldi. Üzeyr Hacı Bey ve Müzeyin direktörüydü. Dram teatrda mavindi. Çok savadlı adamdı. Şıxıyıb. Sonra nene Məmməd kızı. Bu kimdi? Zülkar Əhməzadənin həyat yoldaşı. Tahirənin anası. Ramizənin anası. Tahirənin anası. O... 83'ün bu da Avqust Sahində rəhmətə getdi. Kaçtırdı. Özü o pensardan idi, yoxsa... Bu dəqiqə deyim. Bu, sən haradadır, Siyamud, nədir orda? Siyamud, nəsə bu orda, kənd var. Lənkəna gedən sol tərəfdədir aslanlar. Lənkəna şahidir. İndi Lənkəna aiddir, bura aiddir, ya Astariyadır, bəlkə aiddir, sol tərəfdir. Siyamuddur ya, bax, belə bir kənd olmuş. Özə bir yaxşı olmuşdur. Ona xanım, o belə deyib də, ikinci. Rabbi, Allah hamısına rəhmət eləsin. Fatma xala gözəl qadın idi. Nazım əminin anası idi. Tahirə bin qaynanəsi idi. Bu Fatma xanım özü həyat yoldaşı məşhur həkim olur. Özü parti üstüdür. Bu dəqiq kətdə heykəllərini qoyulub. Adına kət var. Harada? Bunun əri. Nazim Əminin atası. Həmən Şıxıyevlərin atası. Bax, deyəmirəm, iki oğlu professordur. Biri Özbəkistanda ən məşhur bütün o müəllimlərin anası, atası bilir. Ədəbiyyatçılar, bax, o qədər dərin. Özbək dilində yazıq yaradı. Çıxıb gedib, minüsü qutarandan sonra. Fahiş Şıxıyevdə Adessa'da profesördür. Çox. Allah rəhmət eləsin. Bax, belə-belə bir böyük bir nəsildir, Əhməzadənin nəsilidir, davamçılarıdır. Allah ruhlandı, şan eləsin. İndi bax, Rüfət Əmin, bax, buralarda bir dəfə olmuşam, gedək.